Məcnun zad deyirlər mənə. Sən bilmirsən ürəyi nədir? Əllərimi tuta-tuta gəl dost qalaq demək nədir? Nə var mənə yoxdur misən? Toxunmusan diləyimə. Ürəyindən tikan çıxdı. Batdı mənim ürəyimə. Məncə də getsən ey gözəl, kədər sənə bulaşacaq. Məsələn, yazdığım şeir ayağıma dolaşacaq. Eşq odunda yan demədim. Eşq odunda yan demədim. Didim orada bişərmisən? Danışdıqca gözüm dolur, sussam başa düşərmisən? Əgər qəlbim daş idisə, ətrafımda mamırdı o. Hər keçən gün damcı-damcı ürəyimə damırdı o. Necə saf sevmişəm səni. Necə saf sevmişəm səni. Hər gələn gün darıxmışam. İndi sənin üçün darıxan, o Fərid üçün darıxmışam. İndi...